Salam uşaqlar, bu gün biz sizinlə ətəklərdə və şalvarlarda kəmərin hazırlanması və bel kəsi ilə birləşdirilməsi texnologiyası ilə tanış olacaq. Geyimin modelindən, sifarişin istəyindən və bədən quruluşunun formasından asılı olaraq, ətəklərin və şalvarların bel kəsi müxtəlif formalarda hazırlana bilər. Bax, burada bir neçə modeldə ətəklərin şəklini görürük. Burada düz biçimli ətəkdir, görürsünüz, ayrıca biçilmiş kəmərdən istifadə olunub. Bu ətəkdə isə ümumiyyətlə kəmərdən istifadə olunub, yalnız bel kəsi idi. Burada rezinli kəmərdən istifadə olunub, burada isə kəmər ətəyin öz üzərində biçilib, yəni bel kəsiyinin üzərində biçilib. İndi gəlin bunların hazırlaması ilə ayrı-ayrılıqda tanış olaq. Yəni bunların hansından istəsək istifadə eləyə bilərik. Düz biçimli ətəkdə əgər ayrıca kəmərdən istifadə olunursa, bunun üçün bizə nə lazımdır? Məlum məsələdir ki, ətək və buna uyğun kəsilmiş kəmərdən istifadə olunacaq. Kəmər üçün biz götürəcəyik 8-10 sm enində parça zolağı. Uzunluğu isə bunun bərabər olacaq bel çevrəsi üstəgəl 5. Tutaq ki, bel çevrəsi 72-dirsə, üstünə 5 sm gəlirik, olur 77. Bu 5 sm nədir? 72 sm bel çevrəsinin ölçüsüdür. 5 sm hər tərəfdən 1 sm tikiş payı və 3 sm da burada olacaq üst-üstə gəlmə payı. Çünki burada ilgək və düymədən istifadə olunacaq. Adətən belə ətəklərdən istifadə olunur. Kim ki, ətəyi bel xəttində kip saxlamaq istəyir, yəni bel xəttində bu tam oturacaq bel xəttinə və ilgək və düymə ilə bağlanacaq. Belə kəmərlərdən onda istifadə olunur. Parça zolağını kəsərkən 8-10 sm dedik enini. Nəyə görə? Əgər hazır vəziyyətdə kəmərin eni 3 sm olacaqsa, 8 sm, 4 sm olacaqsa, 10 sm götürə bilərik. Parçanı kəsərkən mütləq parçanın istiqamətinə fikir veririk. Parça dartılmayan istiqamətdə, yəni əriş sapının istiqamətində biçilməlidir ki, kəmər keyfiyyətli alınsın. Əgər parçamız çatmazsa, parçanın enindən kəsəriksə, onda istifadə zamanı artıq bel çevrəsi 72 yox, orada 75 olacaq. Çünki genələcək həmin parça. Və parçanın uzunlamasına götürəndə, əgər parça çatmazsa, burada calaqdan da istifadə etmək olar. Sadəcə çalışmaq lazımdır ki, həmin calaq mərkəz hissəyə düşməsin. Ya yanlara və yaxud arxa hissəyə düşə bilər. Kəmərə eyni istiqamətdə biçilmiş yapışqanlı araqatı yapışdırılır və kəmər iki qat qatlanıb ütülənir. Ütüləndikdən sonra, bax fikir verin, burada biz ətəyin bel xəttini çəkmişik, düzdür. Bu tam düz xətt deyil, bir qədər burada nə var? Əyrilik var. Yəni belə də olmalıdır, bel xəttinin əyintisidir. Amma bizim kəmərimiz necədir? Düz biçimli. Və biz bunu ütülədikdə, siz isti nəmləşdirmə əməliyyatının növlərində keçəndə bilirdiniz ki, orada ütüdə çəkmə, ütüdə yığma, dekatirləmə və s. əməliyyat növləri var. Bax, burada ütüdə çəkmə əməliyyatından istifadə edirik. Sanki kəməri qatlayırıq və qatlanmış tərəf özümüzə tərəf olur və ütü vasitəsilə onun kəsik tərəfini sanki bir mötərizə şəklində forma verməklə ütülüyürük. Və artıq bizim kəmərimiz düz parça zolağı şəklində yox, qövsvari bir şəkildə olacaq. Və bu hazır kənarı olacaq, hansı ki yuxarıya tərəf baxacaq. Bu kəsik kənarı isə bir tərəfini biz xüsusi maşında hörmələyirik. Ola bilər ki, hörmələmə olmasın, onun əvəzinə çəpinə haşiyədən 3 sm enində kəsilmiş parça zolağından istifadə edib bir kənarını haşiyəliyə bilərik. Digər kənarı isə açıq vəziyyətdə qalır. Həmin o açıq vəziyyətdə biz orada nəzarətçi xətlərimizi qoyacaq. 1 sm burada tikiş payı saxlamışdıq düzü, 1 sm da bu tərəfdə. 3 sm da üst-üstə gəlmə payı idi. Deməli, 4 sm bir tərəfdə, 1 sm bir tərəfdə qeyd edirik. Bax, bu ortada mərkəzdə qalan hissə bizim bel çevrəmizdir, yəni 72 sm. Və onun da mərkəz nöqtəsini tapırıq. Eyni ilə burada da mərkəz nöqtələrini tapırıq və həmin əməliyyatı biz ətək hissənin bel kəsiyində də qeyd edirik. Yəni, mərkəz hissə burada kəmərin mərkəzi ilə üst-üstə düşməlidir, yan kəsiklər, yan kəsiklərlə. Və belə olduqdan sonra artıq biz bunları sancaqlayırıq. Deməli, bax, burada bizim nəyimiz olacaq? Bağlama ola bilər sol tərəfdə də olsun, ola bilər arxa tərəfdə olsun. İndi təsəvvür elə ki, bu arxa tərəfdədir. Deməli, kəmərin bir tərəfi bağlamanın bir tərəfinə tikiləcək. O bir tərəfi isə gəlib, o bir tərəfdə bitirməlidir. Bu tərəfdə olan hissəsinə 1 sm olan hissəni saxlayacağıq, digər tərəfdə isə 4 sm olan hissəni. Və bu vəziyyətdə sancaqlayıb biz bunu kökləyəcəyik. Niyə kökləyirik? Çünki, bax, fikir verin, ətək bədəndə kip oturur kəmər, amma bu hissədə istər-istəməz bir qədər qabarıqlıq əmələ gəlir. Və bu qabarıqlığı biz
kəmərdə bel kəsiyində boşluq verməklə, yəni cüzi boşluq olacaq bel kəsiyini kəmərə köklədikdə. Boşluq verməklə cüzi miqdarda həmin o hissə köklənir, amma maşına veriləndə artıq biz kəmər tərəfdən bunu maşınlayacağıq. 0,7 1 sm enində tikişlən. Və maşınlayanda mütləq fikir veririk ki, qarsaqlar mərkəzə tərəf baxır, həm öndə və həm arxa hissədə. Əgər məmulatda astar nəzərdə tutulubsa, astarın da yuxarı kəsiyi eyni anda maşınla tikilə bilər və bir də ətəklərdə biz həmişə asılqanlardan istifadə edirik ki, istismar vaxtı onu çıxarıb asılqandan asmaq rahat olsun. Və bunu da ola bilər ki, hazır tesmalardan istifadə olunsun və yaxud da özünüz astarlıq parçadan nazik parça zolağı şəklində tikib hazırlaya bilərsiniz. Və həmin asılqanlar yan kəsiklərdə bəndlənməklə kəmər tikişi ilə bir yerdə tikilir. Bir tərəf hazır olduqdan sonra biz bunu mütləq yoxlayırıq keyfiyyətini. Bax, burada bizim bağlamamız var, kəmər tikilib hər iki tərəfə. Əgər burada biz düzgün tikməsək, tikişin biri yuxarı, biri aşağı düşə bilər. Mütləq, əgər bu tikişlər bir-biri ilə uyğunluq təşkil edirsə, deməli, düzdür. Əgər orada nəsə əyri olsa, əvvəldən düzəltmək lazımdır. Ondan sonra kəmərin ucları 1 sm-də, bax, bu tərəfdə olan hissə çevrilən tikişlə tikilir. Kənarı 1 sm enində tikişlə, artıqlar kəsilir, çevrilir düz üzə. Bu bir tərəfdə isə 1 sm tikiş payı tikilir və 3 sm-də ilgəyi üst-üstə gəlmə payı olacaq. Bu tikiləndən sonra hətta bir qədər bel kəsiyinin tikişinə çıxartmaq da olar. Çünki elə bil ki, həmin tikişin davamıdır bu həmin tikiş. Tikdikdən sonra burada da kücdə artıqlar kəsilir və çevrilir düz üzə. Artıq bir dənə qalır üstdəki tikişi tikmək. O tikişdə iki üsulla tikilə bilər. Yəni, kəmərin ikinci qatının bel kəsiyinə birləşdirilməsi iki üsulla yerinə yetirilə bilər. Ola bilər ki, həmin tikiş, həmin bax, bu birləşdirici tikişin düz içi ilə aparılsın və üstdən tikiş bilinməyəcək, ancaq tərs tərəfdən bilinəcək ki, bu ətəyi kəmərin bir tərəfini bel kəsiyinə birləşdirilmə tikişi olacaq. Və yaxud da üzərindən, sadəcə kəmərin üzərindən 0,1 sm enində tikiş kəmərin hər bir tərəfindən aparıla bilər. Bax, bu formada hazır kəmərimiz ütülənir, istiləmləşdirmə əməliyyatından keçirilir, ilgək açılır və düymə tikilir. Bu demək olar ki, axırıncı əməliyyatlardan biridir, çünki burada artıq bir dənə ətəyin aşağı kənarının hazırlanması qalıb. Bundan sonra artıq ətək hazırdır. İkinci formada bizdə kəmərsiz ətək idi. Yəni, bax, burada görürsünüz, kəmər yoxdur. Adətən bu, qarın çıxıntısı böyük olan insanlarda və yaxud da bel xəttində saxlamırlar ətəyi, bir qədər aşağıda saxlamaq istəyirlər. Belə olan halda onda kəmərsiz ətəklərdən və yaxud şalvarlardadır. Eyni texnoloji ardıcılıqla hazırlanır. Belə olan halda kəmər lazım olmur bizə. Sadəcə həmin bu formada biçilmiş bizə köbə lazım olacaq. Yəni, bu da adi qaydada hazırlanmır. Yəni, eyni formada ön hissə üçün ayrıca biçilir və arxa hissə üçün ayrıca. Əgər arxa hissədə bağlama varsa, arxa hissənin köbəsi iki hissədən ibarət olacaq. Çünki burada artıq arxa hissədə bizim bağlamamız olacaq. Və ondan sonra, görürsünüz, bax, bel kəsiyinə formadadırsa, o formada da biçilməlidir. Və köbənin eni 5-6 sm götürülür. Hazır halda 4-5 sm qalacaq. Ondan sonra yapışqanlı araqatı yenə də eyni formada yapışdırılır və bu calaqlar bir-birinə birləşdirilir. Sanki bir pütöv olur, bir dənə bağlama yerində bunlar aralı qalacaq bir-birindən. Ola bilər, bağlama yanda da hazırlana bilər, eyni şeydir. Əgər yanda hazırlanarsa, arxa köbə bir hissədən ibarət olacaq. Bax, burada görürsünüz, biz demədik ki, 5 sm artıq götürdük. Çünki burada üst-üstə gəlmə payı, düymə ilgək yoxdur. Sadəcə olaraq bağlamanın qırağında olacaq bu köbənin qıraqları və qutaranda ola bilər ki, balaca düymədə və rezinli qaytandan və yaxud da qarmaqlardan istifadə edilib bağlansın. Və qoyulur deməli həmin bel kəsiyinin kəsik kənarına və 0,7 1 sm enində tikişlə tikilir bütün kənarı boyu. Tikildikdən sonra mütləq kəsik kənarlar harda bərabərləşməlidir bağlamanın kənarında. Tikildikdən sonra bax, fikir verin, bu düz tikiş deyil. Həmişə biz əyri və yaxud hansısa fiqurlu tikiş tikəndə neynirdik tikişin kənarlarında? Mütləq biz çırtlar vururduq tikişə çatmamış ki, bu hissə çevriləndə rahat çevrilə bilsin. Çevrildikdən sonra köbənin və bel kəsiyinin tikişləri köbə tərəfə baxır və kənarından 0,1 sm enində tikişlə içəri tərəfdən tikiş aparılır. Bu, bərkitmə tikişidir. Bu, nə üçün istifadə olunur? Köbə artıq içəriyə doğru qatlanacaq və üst tərəfdən o artıq görünməyəcək. O tikiş onu sanki bəndləyib saxlayacaq ki, o çöl tərəfdən, yəni əsas tərəfdən görünməsin. Bundan sonra
köbələrin kənarı hörmələnir. Yox, əgər astar varsa, ola bilər ki, astar tikilsin və astarla bir yerdə hörmələnsin. Burada da asılqanlardan istifadə etmək olar və eyni qaydada tikildikdən sonra çevrilir. Köbə burada görürsünüz, üzərindən bəzək tikişi yoxdur. Sadəcə olaraq yan tikişlərdə bəndlənə bilər və qarsaqlar olan hissələrdə bəndlənə bilər ki, bu içəridə boş qalmasın. Yəni, burada üzərindən tikiş bəlkə modeldə nəzərdə tutularsa 0,5-0,7 cm üzərindən tikiş aparıla bilər. Amma aparılmaya da bilər, modeldən asılı olaraq. Sonra biz dedik ki, bizdə rezinli kəmərlərdən istifadə edirik. Əsasən, bu rezinli kəmərlər uşaq paltarlarında, yeniyetmə paltarlarında daha çox istifadə olunur. Amma rahatlıq baxımından belə də istifadə etmək olar. Yəni, bu formada olan geyimlər əsasən nazik parçalardan hazırlanır. Ola bilər kəmər ayrıca kəsilsin, rezin içinə salınsın və yaxud da ola bilər ki, hazır rezinlər satırlar müxtəlif enlərdə, 6-7 cm enində, müxtəlif qıraqları bəzəkli, toxunmalı, yəni elə rezinlər olanda əlbəttə ki, yalnız uşaq və yeniyetmə geyimlərində istifadə etmək olar. Onu hazırladıqda hazır rezindir, onun yalnız kənarları iki qat tikişlə tikilir, birləşdirilir ki, üst tərəfdən bu tikişlər görünməsin. Əvvəl düz tərəfdən 0,3-0,4 cm enində tikişlə, daha sonra üstdən 0,5-0,6 cm enində iki qat tikişlə tikilir. Ondan sonra burada da nəzarətçi nöqtələr qoyulur, mərkəz nöqtələri tapılır və əsas hissə də burada necə biçilir uşaqlar? Artıq kəmərin özündən böyük biçilməlidir ki, bu hissə büzmələrə yatmalıdır. Ona görə də bax, burada da həmin o köməkçi nöqtələr qeyd olunduqdan sonra deməli, rezin qoyulur, bu kəsik kənar hörmələnir qabaqçadan. Sonra qeyd olunmuş xətt üzrə qoyulur və rezin dartılmaqla bu hissəyə bəndlənir. Yox, əgər kəmərin içinə biz rezin salıb hazırlayacaqsa, onda yenə də 8-10 cm enində rezinin enindən asılı olaraq parça götürülür və parçanın kənarları birləşdirilir. Burada parçanın eninə və yaxud uzunluğuna kəsilməsinin elə də mənası yoxdur. Çünki bunun içində rezin olacaq. Bax, burada tikəndə biz necə tikirik uşaqlar? Hesab eləyək ki, bu 10 cm enində kəmərdir. Bax, bunun 6 cm tikildi və burada 2 cm yenə aşağı kənardan tikildi. Ortada yerdə 3 cm məsafə saxladıq. Bu nə üçündür? Çünki biz orada rezini salıb rahat bəndləməyimizə görə. Və biz bunu iki qat qatlayıb ütüləyəndə artıq bax, bu tam tikilmiş tərəf düşəcək ətəyin ön hissəsinə, burada açıq olan hissə isə düşəcək içəri tərəfə. Yəni, biz o hissədən bizə lazım olan ölçüdə rezini kəsib sala bilərik və içəridə bəndləyə bilərik. Rezini saldıqdan sonra mütləq rezin yan kəsiklərdə bəndlənməlidir. Çünki əgər rezin bəndlənməsə, o içəridə fırlanacaq və narahatlıq yaradacaq. Ümumiyyətlə, onu o formada saxlamaq olmaz. Və yaxud da üzərindən bax belə üfüqi istiqamətdə tikişlər aparılıb bəndlənə bilər. Bir də biz dedik ki, ola bilər ətəklər olsun, hansı ki, burada kəmər yoxdur, amma bel kəsiyinin üzərində biçilib kəmər. Bax, fikir verin, arıq bədənli qızlar üçün daha yaxşıdır bu formada ətəklərin hazırlanması. Burada da kəmərdən istifadə olunmur, amma burada köbədən istifadə olunacaq həm kəmərin əvəzinə, həm də köbənin əvəzinə. Ona görə də burada deməli, həmin formada kəsilmiş enli bir qədər köbədən istifadə olunacaq. Bax, fikir verin, həm bel yerini tutur, həm də köbəni. İki hissədən ibarət olacaq, həm ön, həm arxa. Yenə də bayaq qeyd elədiyim kimi, əgər bağlama arxada olarsa, arxa hissə iki hissədən ibarət olacaq köbəsi. Yox, əgər bağlama yanda olarsa, bir hissədən ibarət ola bilər. Və bundan sonra yenə də həmin eyni qaydada yapışqanlı ara qatı yapışdırılır köbələrin üzərinə, calaqlar birləşdirilir və eyni qaydada bel kəsiyinin kənarına 0,5-0,7 cm enində tikişlə tikilir. Tikildikdən sonra yenə eyni qaydada çevrilir içəri və burada çox vaxt bax, belə körpücüklərdən istifadə edirlər ki, burada toqqadan istifadə eləmək olar və yaxud hansısa bir parçadan kəmər hazırlayıb bu formada, yəni bağlamaq üsuludan istifadə eləmək olar. Bu da bax, bu formada ətəyin bel kəsiyinin hazırlanması. Bu cür hazırlanma texnologiyasını şalvarların hazırlanmasında da istifadə etmək olar. Sadəcə kişi şalvarların hazırlanmasında çox vaxt korsaj lentidən istifadə olunur. Korsaj lenti hazır satılır, yəni enli 5-6-7 cm enində hazır lentdir. Artıq özünün içində
şahlıq parçası var. Yəni burada artıq bizə əlavə şahlıq parçası vermək lazım gəlmir. Sadəcə olaraq kəmər kəsilir, ensiz kəsilir 5 sm enində. Biz obrisi kəmərləri iki qat götürdüyümüzə görə bir qədər enli kəsirdik. Burada 5 sm kəsirik və bir tərəfinə həmin bu korsaj lentini tikəcəyik. Artıq kəmərimiz qalacaq 4 sm. Tikəndən sonra çeviririk və həmin o korsaj hissə qalır şalvarın içəri tərəfində. Bir dənə burada fərqi nədədir ki, şalvarda ön hissədə, bağlama hissədə korsaj lenti axıra qədər gəlmir. Ancaq bel kəsiyinə qədər gəlir. Bu hissədə parçanı bir qədər uzun götürürük ki, qatlayıb bu tərəfdə düymə və ilgək hazırlansın. Bax, bu formada şalvarın da bel kəsiyini hazırlamaq olar. Bugünkü dərsimiz bu qədər. Sağ olun, uşaqlar.